İyunun 18-də Tərtərin Çayrı kəndi istiqamətində olan cəbhə xəttində 140-a yaxın ermənini qətlə yetirərək, özü də şəhid olmuş Seyid Mübariz İbrahimovun ailəsinin yaşadığı Biləsuvar rayonunun Əliyabad kəndinə inanclıların axını davam edir. Xəbər verdiyimiz kimi Yevlax və Beyləqan rayonlarının çox sayda inanclı sakinləri şəhid ailəsinə başsağlığına gəlmişdilər. Yevlaxan Cümə Məscidinin dini icmasının üzvü Hazır Amin Quliyev və Beyləqan rayonunun ruhanilərindən olan Seyid Anar şəhidin atası Ağakərim İbrahimova başsağlığı veriblər. Allah rəhmət eləsin.